Hər vaxtınız xeyir. Bugünkü mövzu yerin planetar və geoloji inkişafı, yerin daxili quruluşu, yer qabığını təşkil edən süxurlar və faydalı qazıntılar. A qrup test tapşırıqları sual 1. Litosfer adlanır. Litosferin qaydası nə idi? Yer qabığı və mantianın üst bərk hissəsi birlikdə litosfer adlanır. Digər qaydalarda nüvənin adiyyatı yoxdur. Mantia təbəqəsində litosfer adlana bilməz. Bu da səhv fikirdir. Deməli, litosferin qaydası yer qabığı və mantianın üst bərk hissəsi litosfer adlanır. Sual 2. Yer qabığını əmələ gətirən qatlar hansılardır? Deməli, bazalt, granit, sökmə. Bu üç qatdan ibarətdir. 1, 3, 5. Cavabımız oldu 2-də, B bəndi. Sual 3. Materik yer qabığında sökmə və bazalt təbəqələrinin arasında yerləşir hansı qat? Granit təbəqəsidir. Litosfer bilirik ki, yer qabığı ilə üst mantiyadır. Qaydada uyğun deyə. Kontrast sərhəddir, deməli, granit və bazalt qatı arasındadır. Astronosfer üst mantiyanın 150 km-lik hissəsidir. Üst mantiyanda deməli, sualı adiyyatı yoxdur. Cavabımız oldu. Çökmə və bazalt qatı arasında nə yerləşdi? Granit təbəqəsi. D bəndi. Sual 4. Kainozu erasının dövrlərini seçin. Deməli, Trias burada uyğunluğu pozdur. Antropogen, Paleogen, Kaliodon pozdur. Paleogen, Neogen 4-cü dövr düzdür. 4C. Kembri, Yura, Neogen. Kembri uyğun gəlmir. Trias, Yura, təbaşir dövrləri uyğunluğu pozdur. Sonra təbaşir, paleogen, antropogen. Deməli, təbaşir pozdur burada. Paleogen, antropogen pozmayıbdır. 4-də cavabımız oldu. C bəndi. Deməli, 4-də cavabımız oldu. Nə? C bəndi. Sual keçid alırıq 5-ə. Mezozoy erasının dövrlərinə aid deyil. Deməli, aid deyil. Trias aiddir burada. Sonra təbaşir aiddir, yura aiddir. 1 aid olmayacaq. Paleogen. Perm aid deyil. Bu kainozoydu. Bu paleozoydu. Neogen yenə kainozoya aiddir. 1, 3, 4. 1, 3, 4. Deməli, aid olmayanlar. 5-də cavabımız C bəndi. Sual 6. Paleozoy geoloji erasının dövrlərindən deyil. Hansı? Deməli, Kemri, Ordovik. Bax, Kemri gəldi. Ordovik, Silur, Devon, Daş Kömür, Perm. Paleogen isə kainozoya aiddir. 6-da cavabımız D bəndi. Sual 7. Yerin ən üst təbəqəsi deməli nə adlanacaq? Daxili nüvə, xarici nüvə deyil. Daxili mantiya, xarici mantiya da deyil. Yer qabığıdır. Cavabımız oldu A bəndi. Bunlar hamısı səhv verilibdir burada. 7A. 8. Paleozoy erasının geoloji dövrlərini seçin. Deməli, burada Trias mezozoya aiddir, Neogen kainozoya aiddir, Paleogen yenə kainozoya aiddir, Devon, Perm, Ordovik. 1, 2, 6. 8-də cavabımız C bəndi. 1, 2, 6. Sual 9. Deməli, qırıntı çökmə süxurlar, kimyəvi çökmə süxurlar. Baxaq görək, qum, çınq, 1. Bura gələcək, 2, daş tuz, kimyəvidir. Cips deyirsə kimyəvidir. 3 gəldi bura. Sonra 4 çınqıl qırıntıdır. Fosforit isə kimyəvidir. Cil deyirsə bu qırıntıya aiddir. 1-ə 1, 4, 6, 2-yə 2, 3, 5. 9-da cavabımız B bəndi. Sual 10. Müvafiq olaraq qırıntı, kimyəvi və üzvü çökmə süxurları göstərin. Baxaq görək qırıntıya aid. Kalium qırıntıya aid deyil. Daş kömür qırıntıya aid deyil. Əhəng daşı. Qırıntıya aid deyil. Çay daşı, gil. İkisi də uyğun gəlir. İkinciyə baxırıq, kimyəvi. Çınqıl kimyəvi də uyğunluq verməz. Çay daşı, gips, üzvüyə də torf uyğun gəlir. Onda cavabımız D variantı. Sual 11. Yerin nisbi yaşı necə müəyyən olunur? Deməli, nisbi yaş süxurların yatım ardıcılığıdır. Mütləq yaşda uran, radium, toriyum maddələrinin parçalanmasına görədir. A bəndində deyir, yer kürəsində vaxtaşı püskürən vulkanlara görə səhv fikirdir. Okeanların dərinliklərinin ölçülməsinə əsasən uyğunluq yoxdur. Yerdəki süxurların tərkibində olan radioaktiv elementlərin parçalanma müddətinə görə bu mütləq yaşdır. Süxurlarda canlı orqanizmlərin daşlaşmış qalıqlarının yatım ardıcılığına görə bu doğru fikirdir. Bayaq dediyim mütləq yaş bax budur. C bəndində verilmişdir. Sonra yerin nüvəsində aparılan canlı tədqiqatlara əsasən bu da yanlış fikirdir. 11-də cavabımız D bəndi. Sual 12.
Verilmiş əlamətlər hansı faydalı qazıntıya aiddir? Yanar faydalı qazıntıdır. Deməli, yanar faydalı qazıntıdır deyirsə, cöhmə mənşəli dözülür, mərmər deyil, qranit yanmaz, gips də yanmayacaq. Ovalıq və şef zonlarında daha deməli, çox rast gəlinən hansıdır? Şef zonasında daş gömrü olmayacaq, neft olacaq. 12-ci cavabımız A bəndi, neft. Sual 13. Metamorfik süxurlar necə yanır? Maqmanın yer qabığı daxilində soyması. Bu, intrüziv süxurlardır. Süxurların aşınaraq quruda çöhməsi ilə. Bu, çöhmə süxurlardır. Süxurların canlı orqanizmlər tərəfindən parçalanması nəticəsində bu yüzü aşınmanı aiddir. Sonra, buzlaqların fəaliyyəti nəticəsində bu ekzoraziya prosesi yüksək temperatur və təzyiq şəraitində süxurların dəyişməsi ilə bu metamorfik süxurların qaydasıdır. 13-də cavabımız Y bəndi. Sual 14. Uyğun olmayan bəndi müəyyən edək. Çöhmə mənşəli süxurlara aid fikirlərdir. Qum, çaydaşı, çınqılgil aiddir, düzdür. Torf və daş gömür kimi növləri bitki və heyvan qalıqlarından yaranmışdır. Bu da düzgün fikir olacaq. Daha çox düzən və çökək ərazilərdə toplanır. Maqmanın soyuması nəticəsində əmələ gəlir. Xeyr, olmaz. O, maqmatik süxurlardır. Bir sıra növləri yerin dərin qatlarında yüksək temperatur şəraitində metamorfik süxurlara çevrilirlər. Bu da düzgün fikir olacaq. Uyğun olmayan bənd 14-də oldu. D bəndi. Sual 15. Sxemi düzgün tamamlayan bənd hansıdır? Qum daşı kvarsitə çevrilib, qranit qneysə çevrilib, mərmər nədən yaranıb? Əhəng daşından yaranıb. 15-də cavabımız Y bəndi. Sual 16. İfadələri yerin qatlarına uyğun olaraq müəyyən edin. Deməli, qalınlığı 1-90 km arasındadır. A-da 1. Dəmir və nikeldən təşkil olunmuşdur. C-də 2. Temperatur 1000-2500 arasında dəyişir. Deməli, B-yə də 3. Deməli, A-yə 1. B-də 3. C-də 2. Sənində sualımızdır. 16 olmalıdır. 16-da cavabımız Y bəndi. 16-da cavab Y-dir. Sual 17. Dərinlik intrüziv maqmatik süxurlarından biri. PMCA effuzivdir. Kvarsit metamorfik süxurda aidiyyət yoxdur. Mərmər metamorfikdir. Əhəng daşı çökmədir. Qranit dərinlik süxurdur. Qranitdir. Qabrodur. Sienit aiddir. 17-də cavabımız A bəndi. Sual 18. Qranit, bazalt və qabro süxurların hansı tipinə aiddir? Çökmə deyil, üzvü də deyil, metamorfik deyil, qırıntı olmaz, maqmatik süxurlar qrupuna aiddir. Sual 19. Maqmatik və metamorfik çökmə süxurların verildiyi müvafiq sıranı müəyyən edin. Birinci maqmatikləri müəyyən eləyək. Burada qrafit metamorfikdir. Qrafiti çıxdıq. Sonra gəlir ikinci qrupa baxaq, metamorfik. Çay daşı çıxılır buradan, daş gömürü çıxdıq, qum daşı metamorfik deyil, qranit, mərmər, torfdakı çökmə süxurlara aiddir. 19-da cavabımız oldu, D bəndi. Sual 20. Klasteri tamamlayan bənd hansıdır? Ovalıq və şef zonlarında daha çox rast gəlinir. Çökmə mənşəlidir. Ən mühüm yataqları İran körfəzi, Qərbi Sibir, Şimal dənizi, Xəzər dənizi, Meksika körfəzi və s. ərazilərdə yayılıbdırsa, artıq bu sadalanan yerlərdən də bildik ki, burada neft yayılmış sahələrdir. 20-də cavabımız oldu, C bəndi. Sual 21. Doğru sıraları müəyyən edin. Doğru sıralar hansılardır? Triyaz. Triyaz mezoya uyğun gəlməliyir. Bir səhvdir. Neogen. Neogen kainozoya aiddir. Ordovik Paleozoya aiddir, səhvdir. Perm, kainozoya aid deyil, paleozoya aid olmalıydı. Yura dövrü mezoya aiddir, düzdür. 2 və 5. Baxırıq cavabımız 21-də D bəndi. Sual 22. Süxurların mütləq yaşı nəyə əsasən müəyyən olunur? Bayaq demişdi, radioaktiv maddələrin parçalanma müddətinə əsasən. Süxurların rənginə əsasən səhv fikirdir. Süxurların yatım ardıcılığına əsasən onun nisbi yaşıydı. Sual, süxurların su keçirmə qabiliyyətinə əsasən bu aidiyyat olmayan fikirdir. Torpaq bitki örtüyünə əsasən bu da səhv fikirdir. Deməli, mütləq yaş nəyə əsasən təyin olunur? Radioaktiv maddələrin parçalanma müddətinə əsasən. Hansı maddələr idi bir də yadımıza salıq?
Uran, radium, toriyum maddələri idi. Sual 23. Deməli, 22 cavabımız nə oldu? B bəndi. Sual 23. Paleozoy erası hansı dövrlərdən ibarətdir? Perim, təbaşir burada pozulur. Təbaşir yenə pozulur. Silur, devon, arxeum, yatsaqədiyyat yoxdur. Deməli, Kempri, Ordovik, Silur, devon, daş gömür, Perim. 23-də cavabımız D bəndi. Əzbərə bilinir. Sual 24. Mərmərin qneys ilə fərqli, kvarsit ilə oxşar xüsusiyyətinə tapın. Qneys ilə oxşar, kvarsit ilə... Deməli, mərmər özü nədir? Metamorfikdir. Qneys. Qneys də metamorfikdir. Qumdaşı da kvars. Bu da metamorfikdir. Bunların çevrilməsinə baxaq. Deməli, mərmər nədən yaranmışdır? Qumdaşından, yəni çökmə suxurdan. Bu maqmatikdən yaranıb, kvarsit də çökmədən yaranıbdır. Metamorfik suxurdur. Bu oxşayacaqdır. Çökmə mənşəli suxurdan çevrilmişdir. Deməli, 24-də cavabı nəyəsə? Metamorfik suxurdursa hamısında oxşayacaqdır. Filiz faydalı qazıntıdır. Yəni, bu mərmər filiz faydalı qazıntı deyil. Maqmatik mənşəli suxurdan çevrilmişdir. Burada çökmədən çevrilibdir. Maqmatik mənşəlidir. Bu da səhvdir. Çökmə mənşəli suxurdan çevrilmişdir. Görürsünüz, kvarsit ilə oxşar cəhətidir. Qneysdən isə fərqlənən cəhətidir. 24-də cavabımız deməli oldu. B bəndi. Sual 25. Qneysi mərmərdən fərqləndirən xüsusiyyət hansıdır? Qneys, deməli, ikisi də deməli, metamorfik suxur olsa da, ikisi də metamorfik olsa da, burada yazsaq. Qneys özü nədən yaranıb? Qranitdən, yəni maqmatik suxurdan yaranıb. Mərmər isə nədən yaranır? Çökmə suxurdan. Metamorfik suxurdur, bu oxşar xüsusiyyətdir. Çökmə mənşəli suxurdan çevrilmişdir. Bu maqmatikdir, çökmə mənşəlidir, səhvdir. İkisi də metamorfikdir. Sonra maqmatik mənşəli suxurdan çevrilmişdir. Düzgün fikirdir. 25-də D variantı. Sonra Y-də baxaq, qeyri-filiz faydalı qazıntıdır. Bu variantda heç birinə uyğun deyil. Qeyri-filiz faydalı qazıntıdır desə, bu da oxşar cəhət olacaq, yəni fərqli cəhət deyil. İkisi də qeyri-filizdir. Bizdən isə fərqli cəhət deyil, maqmatik mənşəli suxurdan çevrilmişdir, tapdıq cavabı. 25-də cavab D variantı. Sual 26. Müvafiq olaraq maqmatik, çökmə və metamorfik suxurları göstərin. Yenə çıxdaş üsulundan istifadə eləyək burada. Deməli, birinci maqmatik, qranit, mərmər, metamorfikdir. B bəndi çıxdı, gips. Olmayacaq, əhəydaşı, bazalt, qranit uyğun gəlir. Bazaltı çıxdıq, buradan çökmə olmaz. Bazalt, torf, kvarsit də metamorfikdir. Qumdaşı kvarsit də çevrilir. 26 cavabımız Y bəndi. Sual 27. Müvafiq olaraq, mezozoy və paleozoy eralarının geoloji dövrlərini müəyyən edin. Trias, yura təbaşirdir. Baxaq görə hansındadır? Trias, yura təbaşir. İkisində var, qalanlarında yoxdur. Sonra gəl paleozoya da deyirsə, yuran çıxırıq buradan, daş gömür, karbon qalır. 27-də cavabımız oldu. D variantı. Sual 28. Hansı geoloji erada Pangea qurusu Lavrasiya və Hondvana materiklərinə parçalanmışdır? Bu materiklərə parçalanma mezozoydadır. Materiklərinə parçalanmışdır, deyir. Hansı geoloji erada Pangea qurusu Lavrasiya və Gondvana materiklərinə parçalanmışdır? Deməli, Lavrasiya və Gondvanaya parçalanıb deyirsə, paleozoy erasıdır. Müasir materiklərlə okeanlar desəydi, mezozoy olacaqdı. Ona görə də adiyyatı yoxdur qalan variantların. Cavab paleozoy erası. Sonra gəlir 28-də deyə oldu, 29. Eylervin diaqramını tamamlayan fikri müəyyən edin. Mərmərlə kvarsit. Deməli, ikisi də çökmədən yaranan metamorfik suxurlardır.
Ortaq cəhətlə metan. Sönməz suxurlardan çevrilmiş metamorfik suxurdur. 29-cu. Bu düzgün fikirdir. Üzvü mənşəlidirlər. Üzvü digər variantlarda baxın. İntrüziv maqmatik suxurlar hesab olunur. Səhvdir, əhəni daşıdır. Metamorfozlaşması nəticəsində formalaşmışdır. Bu da isə əhəni daşının metamorfozlaşması nəticəsində formalaşmışlar. Səhv fikirdir, filiz mənşəl faydalı qazıntılar hesab olunur. Bu da aidiyyatı yoxdur. Üzvü mənşəlidirsə, çökmə olmadığı üçün metamorfoz olduğu üçün sayılmır üzvü. Çökmə suxurdan çevrilmiş metamorfik suxurlardır. Düzgün fikirdir. Keçək növbəti suala. Sual 30. Hansı metamorfik suxur maqmatik suxurdan çevrilmişdir? Deməli, almaz daş kömürdən çevrilib, dişiz gildən, kvarsit qum daşından, mərmər əhək daşından, granit, qneys isə granitdən yaranıbdır. Deməli, 30-da cavabımız oldu, deyə bəndir. Sual 31. Mərmər hansı çökmə suxurun metamorfozlaşmasından yaranmışdır? Əhək daşı olmalıdır. Sual 31-də B variantı. Sual 32. Geoloji keçmişdə qədim Qondvaniyaya aid olmuş yarımada hansıdır? Ərəbistan və Hindistandır. Cavabımız D bəndi. Sual 33. Müvafiq olaraq ən qədim və ən cavan geoloji eraları müəyyən edin. Ən qədim olacaq hansı arxey olmalıdır? Ən cavan da olacaq kainozoy erası. 33-də cavabımız D bəndi. Sual 34. Təbiətdə ən çox yayılmış maqmatik suxurlar hansılardır? Əhək daşın çıx, daş kömür, qum, bunları çıxırıq, kvarsit metamorfikdir, granit və basalt qatı. 34-də cavabımız D bəndi. Sual 35. Geotermik pillar adlanır. Yer qabığında temperaturun 1 sesi atması üçün lazım olan dərinlik geotermik pillədir. Əgər 100 metrdə 3 sesi artırsa, o geotermik qradiyantdir. 35-də cavabımız var. İki qonşu horizontal arasında hündürlük fərqi kəsimi yüksəklikdir. Yerin öz orbit müstəvisindən meyilli vəziyyəti bunun adiyyatı yoxdur. Yer səthində istənilən nöqtənin ekvator və Greenwich meridianına nəzərən mövqeyi belə qayda yoxdur. O coğrafi koordinatlarla əlaqədir. Materik və okean tipli yer qabığını bir-birindən ayıran sərhəd. Qaydaya uyğun deyil. Sual 35-də cavabımız oldu. A. Sual 36. Cədvələ əsasən düzgün olanları müəyyən edin. Deməli, granit, bazalt, grafit burada sıranı pozdu. 3-ü çıxırıq. Sonra PMZA, neft. Neft də burada sıranı pozur. Sonra keçək növbətiyə. Çökməyə qneys veribdir. Ümumiyyətlə, yenə pozuldu. Mərmər düzdür. Daş kömür çökməyə uyğun gəldi. Kvarsit isə metamorfika uyğundur. 2 və 4. 2 və 4, 36-da cavabımız D bəndi. Sual 37. Filiz mənşəli faydalı qazıntının şərti işarəsini müəyyən edin. Daş kömür, neft, deməli, qızıl, sonra qaz, bu da xörək tuzu. 37-də cavabımız C bəndi. Sual 38. Suxurların yatma ardıcalığına görə nisbi yaşı daha az və daha çox suxuru müəyyən edin. Daha çox olan suxurları yəni müəyyən etdirsə, daha az hansı olacaq? Gil. Birdə gil, daha çox da deyirsə, ikiyə də granit. 38-də cavabımız oldu, B bəndi, nişanlayaq. Deməli, dərinliyə doğru suxurların yaşı artır. Sual 39. Maqmatik suxurları qruplaşdırın. Gəlin, qruplaşdıraq. PEMZA effuzivdir. Qabro intrusiv. Bazalt effuziv. Vulkan tufu effuziv. Granit intrusivdir. Deməli, 1-ə 1, 3, 4, 2-yə 2, 5. 39-da cavabımız D bəndi. Sual 40. Əhək daşı, grafit, qum daşı. Bunlar nəyə çevrilir? Əhək daşı mərmərə. Əhək daşı mərmərə çevrilir. Grafit almaza çevriləcək. Qum daşı,
kvarsita çevrilir. Deməli, 40-da cavabımız A bəndir. Sual 41. Sxemə əsasən, süxurların yatım ardıcılığına görə onların nisbi yaşın azalan sırasını müəyyən edin. Qranit gəlməlidir, sonra gəlir. Gil. Baxaq ki, qranit, sonra kvarsit, dalıca gəlir qum, ardıca da gələcək gil. 41-də cavabımız oldu, Y bəndi. Y bəndi. Azalan sırası bu cür olacaq, yuxarı doğru. Sual 42. Cədvələ əsasən, 41 dedim, 41 dedim ki, 42 dəyim. Cədvələ əsasən doğru olmayan bəndi müəyyən edin. Deməli, bu nikelin işarəsidir. Neft, düzdü, almaz, düzdü, təbii qaz, daş gömür. 42-də cavabımız A bəndi. Sual 43. Uyğunluğu müəyyən edin. Qum daşı kvarsitə çevrilər. İki variantda var. Granit qneysə çevrilməlidir. Cildən cildi şis yaranır. 43-də cavabımız A bəndi. Sual 44. Qeyri-filiz mənşəli faydalı qazıntılar. Filiz demir, qeyri-filiz mənşəli. Deməli, burada biz kobaltla misi çıxacaq. Wolfram qalay olmaz. Molibdenlə gümüşü çıxırıq. Qızılı çıxırıq. Gips, mərmər, travertin uyğun gəlir. 44-də cavabımız olacaq. Y bəndi. Sual 45. Uyğunluğu müəyyən edək. Gəlin edək, görək hansılara uyğundur. Deməli, 1, 2, 3. Filiz faydalı qazıntılar. Torf, təbii qaz hansına aiddir burada? Yanar A və B. Sonra deyir, kükürt və kalium düzü. C və Y. Bir aiddir. Dəmir və qalay. D ilə F. Yox. Burada sıranı pozdum. Dəmir və qalay hansına aiddir dedik. Filiz faydalı qazıntıları. Sonra gəlir. Kükürtlə qaldı kaliumuzu. C ilə Y. Deməli, 1-ə D, F, 2-yə C, Y, 3-ə A, B. 45-də cavabımız olmalıdır. B bəndi. Düzgün fikri tapdıq. Sual 46. Sxemdə verilmiş əlamətlər hansı süxura aiddir? Təbiətdə ən çox yayılmış maqnetik süxurlardandır. Möhkəm və sıradamlı olduğu üçün ondan tikintidə istifadə olunur. Yüksək temperatur və təzyiq şəraitinə dəyişərək qneysə çevrilir. Tikintidə istifadə olunursa, bu qranit qneysə çevrilməlidir. 46 olacaq cavabımız A bəndi. Sual 47. Üzvü mənşəli çökmə süxurları müəyyən edin. Üzvü mənşəli deyirsə, burada maqmatik olan qraniti çıxmalısan, pemzanı çıxırsan, yəni maqmatik olanları çıxırıq. Sonra hansıları çıxmalıyıq? Bazat da maqmatikdir. Qaldı A, B və D. Fosforiyyə çaydaşı dolamid. Bunlar qeyri üzvüdür. Üzvü olanlara isə qonur kömür, yanaşır, sorf aiddir. 47-də cavabımız D bəndir. Sual 48. Uyğunluq pozulmuşdur. Hansı sıralarda müəyyən edin? Trias, mezozoy, fanerozoy, düzdür. Perim, paleozoy, kriptozoya aiddir. Bu səhv fikirdir. İkini götürürük. Paleogen, kainozoya aiddir. Fanerozoy həyatda düzdür. Yura, mezozoy, fanerozoy, düzdür. Devon, mezozoyda adiyyatı yoxdur. Sıra pozulub. Fanozoyda amma burada sıra pozulub 2 və 5. 48-də cavabımız A bəndi. Sual 49. Deməli, sual 49-u izah edeyim. Müvafiq olaraq maqmatik çöhmü və metamorfik suxurlar hansı sırada düzgün verilib? Maqmatik deyirsə, torf olmaz, gil olmaz, kvarsit olmayacaq, granit, gneys. Gneys də uyğun deyil, granit, çöhməyə, qumdaşı, metamorfikə, mərmər uyğundur. 49-da cavabımız deyə bəndir. Sual 50. Maqmatik suxurdan çevrilmiş metamorfik suxur. Mərmər olmaz, gildişis olmaz, almaz, olmayacaq. Granit düz gəlir, kvarsit isə qumdaşından da o da olmaz. 50-də cavabımız C bəndi. Sual 51.
Bitki və heyvan qalıqlarının toplanması nəticəsində əmələ gəlməmişdir. Hansı? Burada görürsünüz, yanar faydalı qazıntılar veribdir. Daş kömür, neft, yanar şiş, torf olmayacaq, PMZ uyğun gələcək. 51-də cavabımız Y bəndir. Sual 52. C qrup test tapışıqları. Cədvəldə verilən paleozoik erozisin geoloji dövrlərindən hansının yerində isə onların qədimdən cavana doğru düzgün sırasını müəyyən etmək olar. Kembri, Ordovik, Silur, Devon, Daş kömür, Perm 2 və 3. 2 və 3 Y bəndində qeyd olunub. Y-də. 52-də cavabımız Y bəndi. Sual 53. Cədvəldə verilən geoloji eralardan hansının yerində isə onların qədimdən cavana doğru düzgün sırasını müəyyən etmək olar. Deməli, arxe düzdür, mezozoy, paleozoy, protozoy, kainozoy. Deməli, bu ikisinin yerini dəyişsək 4 ilə 2-nin. 2 yoxdur, burada 2 və 4. Sıra düzgün alınacaq. 2 və 4 də, deməli, 53-də cavabımız D bəndi. Sual 54. Geoloji keçmişdə Lavrasiya qurusunun tərkibində olmuş müasir materiallar üçün ümumi əlamətləri müəyyən edin. Yəni, burada Lavrasiya qurusunun tərkibində olan materiallar deyəndə Şimali Amerikadır. Biri də Avrasiya. Avrasiyanı da yazın bura. Avrasiyadan söhbət gedir. 3 yarımkürədə yerləşirlər. Şimali Amerika 2 yarımkürədə yerləşir. Şimal tropik xətti və şimal qütb dairəsi ilə kəsişirlər. Bu düzgün fikirdir. Qütb ulduzu müşahidə olunur. Polaris düzdür. Günəşin zəhdə olma prosesini müşahidə etmək mümkün deyil. Bu səhv fikirdir. Bütün saat qurşaqlarında yerləşirlər. Bütün saat qurşaqlarında yerləşirlər. Bu səhv fikirdir. Günəşin zəhdə olma prosesini müşahidə etmək mümkün deyil. Əslində, mümkündür. 2 və 3-ü götürsək, 54-də cavabımız Y bəndir. Sual 55-ə keçid alaq. Faydalı qazıntıların şərti işarələrini əsasən doğru sıraları müəyyən edək. Bu şərti işarələri ümumi bir təkrarlasaq, yaxşı olar. Mən bunların hansılar yadımdadır, bunları deyim. Bax, bu qonur kömürdür. Bu wolframdır. Yox. Deməli, qonur kömür, wolfram, sonra gümüş, deməli, fosforitdir, bunlar bildik, neftin işarəsidir, kobalt, bu hansı düzüdür, qlober duzu, qızıl, nikel, sonra var almaz, qaz yataqları, şora, daş kömür, kalium duzları və ya ki, daş duz da deyirəm. Sonra bu çarpaz olan əhəni daşını bildirir. Bu nəyin işarəsi idi? Deməli, kükürdün işarəsi, digəri isə civənin işarəsidir. Burada kərpic olan işarələri də mən daha çox yanar faydalı qazıntı olduğu üçün torf olduğunu yəni hesab edirəm. Deməli, burada nəyə fikir verilməliyik? Gəlin baxaq. Filiz olanları deyirsiniz. Bir də filiz deyil, qeyri filiz olsun, deməli, birləri çıxırıq, 4-6 düzdür, 2 və 3-ə baxaq, bu yanar faydalı qazıntı deyil, 2 düzdür, 2-4-6, deməli, cavabımız oldu 55-də, C bəndi, sual 56. Cədvəldə verilmiş fikirlərin düzgün ardıcalığını doğru yanlış müəyyən edin. Yer qabığı üst mantiyaya birlikdə litosfer adlanır. Bu doğru fikirdir. Granit qat yer qabığın ən üst qatı hesab olunur. Ən üst qat çökmə qatıdır. Bunu yanlış götürür. Yerin nüvəsi əsasən dəmir və nikeldən təşkil olunmuşdur, düzdür. Fenerozoik ionu gizli həyat ionu adlanır. Xeyr, aşkar həyat olmalıdır. 2D, 2Y. Burada görürsünüz, cavablarda səhv var, 2 dənə də 2 dənə yer istifadə olunub. Amma 56 cavab A gedir. Yəni, istəsə deyini də götürə bilərsiniz. Sual 57. Verilmiş fikirlərdən hansılar filiz faydalı qazıntılar üçün səciyyəvidir? Deməli, filiz faydalı qazıntılar üçün səciyyəvidir deyilsə, maqmatik mənşəridir, düzdür. Ovalıq və şef zonlarında daha çox rast gəlinir, o çökmə suxurlara aiddir.
Əyin daşı, gips və mərmər bu növ faydalı qazıntılara aiddir. Bu səhv fikirdir. Daha çox dağlarda və denudasiyon düzəliklərdə rast gəlinir, düzgün fikirdir. Yanar faydalı qazıntılar hesab olunub, sökmə mənşəlidir. Bu da səhv fikirdir. 1-4. 1-4 baxaq görək. 57-də canımız yer bəndir. Sual 58. Sxemə əsasən rəqəmlərə uyğun gələn geoloji dövrləri müəyyən edin. Kempri, Ordovik, Silur, sonra bir Silurdur, Devon, daş görün. 3 gələcək hansı? Trias, Yura. Deməli, cavabımız oldu A bəndi. 58-də A bəndi. Sual 59. Sxemə əsasən rəqəmlərə uyğun gələn geoloji dövrləri müəyyən edin. Kempri, Ordovik, Silur, bir yenə Silurdur. Silur, Devon, daş kömür, perim, 2 perimdir. 3, Trias, Yura təbaşır, 3 təbaşırdır. Paleogen, Neogen, Antropogen və ya 4-cü dövr deyirsə, 59-da cavabımız oldu, A bəndi. Sual 60. Fərqli və oxşar zərdləri Ehlers-Venn diaqramının köməyi ilə yazın. Maqmatik və çömək sular. Video qeyd olunur, baxaq, aha, qeyd olunur. Gəlin yazaq. Yüksək temperatur və təzyiq şəraitində metamorfik surlara çevrilmə imkanına malikdirlər hər ikisi aiddir. Bazalt və granit, granit aiddir deyirsə, maqmatik surlardır. Yanar faydalı qazıntılar aiddir, çöhmə surları. Bəzi növləri bitki və heyvan qalıqlarından yaranır, düzdür. Deməli, 1-ə 2, 2-ə 3, 4, 3-ə isə 1, 60-da cavabımız oldu, A bəndi. Sual 61. Sxemə əsasən suxurların yatma ardıcılığına görə onların nisbi yaşının artma sırasını müəyyən edin və mənşəyinə görə qruplaşdırın. Deməli, birinci gəlməlidir granit. 1. Baxaq görə. Artmasına görə. Xət olan hansıdır? 2. 2. Sonra gələcək 4. 3. 1. Deməli, burada 2, 4, 3, 1 A və D-də verilibdir. 1-ə deyir maqmatikdir. 3. Kvarsit artıq maqmatikdir. 1 maqmatikdir. 2, 4 cil və qum çökmədir. 3-ə isə kvarsit də metamorfikdir. Deməli, 61-də cavabımız oldu. A bəndir. Sual 62. Ferromaqnit filiz faydalı qazıntılara aid deyil. Deməli, burada dəmirdir, kobaltdır, nikeldir, aid olanlardır. Mis, qalay, boksit aid olmayanlardır. 3, 6, 5. Bizə aid olmayanlar deyirsə, 3, 5, 6 hansı variantdadır? Y variantdır. 62-də cavabımız Y bəndidir. Sual 63. Qeyri-filiz və yancaq mənşəri faydalı qazıntılarının şərti işarələrini seçin. Yəni, qeyri-filiz istəyirsə, bunların əsr işarələrinin hamısını təkrar edin. Bir dəfə, mən bir dəfə saya bilərim. Daş kömür, dəmir, mis, qaz, sonra manqan, qızıl, alüminium və ya boksit işarəsidir, qazdır, çöhmə duzdur, bir də almazdır. Mən biz burada hansıları çıxa bilərik? İkini çıxarıq rahat. İkilər çıxır. 1, 4, məsəl üçün 1, 3 var. Qeyri-filiz istəyir. 3-ü də çıxanda cavabımız 63-də olacaq. A bəndi. 1, 4, 8, 9, 10. Birə baxırıq. Artıq bunların adlarını sayıq. Yəni, ikinci dəfə saymağa ehtiyac yoxdur. 64-də adlarına təzədən baxaq. Filiz faydalı qazıntıdan şərt işarələrini müəyyən edin. 1-i çıxırıq hamısından daş kömürdür. 2-yə baxırsan. Dəmirdir 3, 4 qazdır, ona görə onu da çıxırıq. 2, 3, 5, 6, 7. 64-də cavabımız D bəndi. Sual, əgər bunları bilmirsə, əzbərdə yadə bilərsiniz bu işarələri. Yəni, göz yaddaşı ilə yadda saxlamalısınız. Sual 65. Cədvələ əsasən doğru sıraları müəyyən edin. Bazalt maqmatikdir, qneis çöhmə deyil. Sonra daş kömür çökmədir, granit daş kömür, kvarsit uyğundur, 2 uyğundur,
Mərmər, maqmatik deyil, Penza. Maqmatikdə həyətaşı, mərmər düzgün 2-4 uyğun gəlir. Neft, qabro çökməyə getməz. 2 və 4. 65-də cavabımız D bəndi. Sual 66. Xəritə çıxımına əsasən geotermik pillərin daha böyük olduğu ərazi müəyyən edin. Deməli, platforma sahəsidir. Yəni, seçmə cəhətdən sabit olmalıdır. Bunlar sabit, 1-2 sabit deyil, 5 sabit deyil, sonra 4 də sabit deyil. 3 platformaya uyğun gəlir. 66-da cavabımız C bəndi. Sual 67. Sual 67. Doğru və yanlış şeyləri müəyyən edin. Deməli, süxurların zaman keçdikcə parçalanıb xırdalanması aşınma adlanır. Bu, doğru fikirdir. Təbiətdə doğru fikirdir. Deməli, birinci doğru fikir. Təbiətdə ən çox yaranmış maqmatik süxurlar ən yaxşı gil sürət təbaşirdir. Bu, səhv fikirdir. Çökmə süxurlara aiddir. Qranit və bazalt kimi çökmə süxurlar bitki və heyvan qalıqlarından yaranmışdır. Xeyr, maqmadan yaranıb yerin dərin qatlarında yüksək temperatur şəraitində mərmər tamamilə dəyişərək neftə çevrilər. Mərmər neftə çevrilə bilməz. Bu, ümumiyyətlə, yanlış fikirdir. Burada demək, birinci doğru, 3 dənə yanlış. 67-də cavabımız oldu, D bəndi. 1 doğru, 3 yanlış. Sual 68. Mesopotamiya ovalığı Ərəbistan yarımadasının İran körfəzi və Mesopotamiya ovalığı Ərəbistan yarımadasının İran körfəzi və Azərbaycan Xəzər dənizi sahillərindən hasil edilən neft qaz daha çox çıxarılır. Neftin işarəsi də budur. Bu molibdendir, polimetal yataqlarıdır, alüminium boksit ehtiyatları, bu da qızılda olmaz. 68-də cavabımız C bəndi. Sual 69. Sink, şorra, kobalt və xörək duzuna uyğun yeni şərti işarələri müvafiq olaraq təyin edin. Yadımıza salaq xromit, kobalt, sonra gəlir civə, sink, boksit, molibden, şora, bir də çökmə duz. Bizdən də hansıları istəyir? Sink istəyir. Sink hansıdır? 4-dür. Şora 7-dir. 4, 7 uyğun gəlir. Sonra kobalt isə 2-dir. Ardıcə xörək tuzu da 8-dir. 69-da cavabımız D bəndi. Sual 70. Efuzi maqmatik süxurları müəyyən edin. Yəni, sienit olmayacaq bu. Bir dəqiqə. Efuzi deyirsə bazaltdır. Obsidiyandır. Andezitdir. İntruziv deyirsə sienit, qabro, granit olar. 1, 4, 6. 1, 4, 6. 70-də cavabımız oldu. D bəndi. Sual 71. Şərti işarələrə əsasən faydalı qazıntıları qruplaşdırın. Maqmatik mənşəli, çökmə mənşəli olanlar. 1, 2, bir də 4. Bunlar çökmə mənşəli. 1, 2, 4. Qalan da olacaq 3, 5, 6. Maqmatikə gəlir. 3, 5, 6. 3, 5, 6, 1, 2, 4. 71-də cavabımız oldu. C bəndi. Sual 72. Xromitin şərti işarəsini müəyyən edin. Xromitin el işarəsində X hərfi var. X hərfinə də oxşadığı üçün Y bəndi düzdür. Qalanlarını da bilirik. Yenə alüminiumdur, dəmirdir, misdir, qızıldır. Bunlar da uyğun deyil. Sual 73. Yerin geoloji inkişaf mərhələsi üçün səciyyəvi deyil. Yer qabığının təbəqələri yaranmış, onun üzərində dağlar və düzənliklər əmələ gəlmişdir. Ağır maddələr yerin mərkəzindən yığılmış və onun nüvəsini əmələ gətirmişdir. Bu, planetarın inkişafına aiddir. Pangea, Lavrasiya və Qondvana qurularından parçalanmışdır. Bu da geoloji dövrə aiddir. Tez okeanın parçalanması ilə Aralıq qara, Xəzər və Aral dənizləri bir-birindən ayrılmışdır. Geoloji dövrə aiddir. Daş kömür, neft, gips, sonra fosforit kimi çökmə süxurlar yaranmışdır. Bu da geoloji dövrdə olmuşdur. Sual 73-də cavabımız oldu. B bəndi. Sual 74. Faydalı qazıntılarının şərti işarələrindən hansılar doğru verilmişdir? Şərti işarələr artıq bayaq saydıqlarımızdandır. 1. Misdir. Bax, A variantı getdi. 5-ə manqan deyib. 7-yə boksit. 10 almaz. 74-də demək B düzdür.
2-yə baxaq. 2-yə dəmir deyir, 6-ya gümüş deyib, səhvdə o qızıl olmalıdır. 1-ə daş kömür deyir, 9-a daş duz, əsən söhmə duz olmalıdır. 10-da polimetal olmaz. 4 molibden, 10-da səhv deyir. 74-də cavabımız oldu B bəndi. Sual 75. Aşağıdakı əlamətlərin aid olduğu geoloji eranı müəyyən edin. Lavrasiya və Qondvana parçalanaraq müasir materikləri əmələ gətirməsi, Pandalasın müasir okeanları bölünməsi, örtülü toxumlu bitkilərin yaranması, qədim sürünənlərin yayılması və dinozavrların nəslinin kəsilməsi. Bunlar hamısı mezoya aiddir. Cavabımız oldu 75-də D bəndi. Sual 76. Faydalı qazıntıların şərti işarələrindən hansılar doğru verilməmişdir? Hansılar doğru verilməyib? Gəlin baxaq. 1-də daş gömür, 3-sə mis veribdir, 10-da almaz veribdir. 2-yə dəmir filiz veribdir, 6-ya qızıl, 8-ə təbii qaz, 4-ə perlit veribdir, 4-də perlit deyil, 5-də molibden veribdir, 7-yə də kükürd verib. 76-da deməli bu ümumiyyətcə səhvdir. 6-da yenə manqan, 7-də boksit düzdür, manqan burada səhv idi, 9-da daş duz yox, çöhmə duz olmalıdır, 1-də daş gömür, 9-da daş duz yox, çöhmə duz versin, 10-da alma düzgün fikirdir. 76-da C. Sual 77. Yer səthində temperatur 14 Celsius olarsa, 297 metr dərinlikdə neçə dərəcə olar? Nəzərə alaq ki, dərinliyə doğru temperatur hər 33 metrdə 1 Celsius artır. Deməli, yer səthində temperatur 14 Celsiusdur. 297 metr dərinlikdə temperaturu hesablayın. Yəni, burada temperatur neçə olacaq? Deməli, 297 metrdə nə qədər getdiyini bilmirik. 33-ə böləcəyik. Deməli, 1 33-dür, x-də 297 metr gedib. Deməli, 9 Celsius fərq edir. 9-3, 27, 2 yadda, 297. 9 Celsius deməli, artacaq. 14-ün üstündə, əgər biz 9 gəlsək, neçə edəcək? 23. Deməli, cavabımız oldu 77-də, 23 Celsius. Sual 78. Yer səthində temperatur 20 Celsiusdir. 240 metr dərinlikdə isə süxurların temperaturunun 26 Celsius olduğunu bilərək geotermik pillərin neçə metr olduğunu hesablayın. Deməli 20 Celsius yer səthindədir. Bunu təyin elədik. 26 Celsius 240 metr dərinlikdədir. Deməli əgər 240 metrdə 6 Celsius dəyişibsə 1 Celsius dəyişməsi üçün nə qədər lazımdır? 40 metr dəyişəcək. X də bərabərdir 40 metr. 40 metrdə 1 Celsius artır temperatur. 40 metr. Deməli, cavabımız oldu burada 40 metr. 78-də. Sual 79. Metamorfik süxurları seçin deyir. Metamorfik süxurlar qranit qneysə çevrilibdir. Əhəni daşı olmaz, bazada olmaz, qranit olmaz. Gildişirsə, əhəni daşına mərmərə çevrilər. Cavabımız olacaq 1, 3, 4. 79-da 1, 3, 4. Sual 80. Süxurların doğru metamorfik çevrilmələrini seçin, deyir. Bazalt fosforitə çevrilməz, kalium duzu daş kömürə çevrilməyib, gipsdən pemzə yaranmayıb, granit qneyi isə əhəngdaşı mərmərə, qumdaşı kvarsitə çevrilir. 4, 5, 6. Sual 81. Uyğunluğu müəyyən edin. Maqmatik çökmə metamorfik çuxurları gəlin uyğunlaşdıraq. Deməli, mərmər deyirsə, mərmər gələcək 3-ə, kvarsit, qumdaşı kvarsitə çevrilir. O da metamorfikdir. Granit 1-C. Sonra gəlir torfdan daş gömür D və Y. Deməli 81-də 1-C, 2-yə D və Y. Yeni biraz böyük yazar. 3-ə də A, B. 82. Qara metal filizləri, əlvan metal filizləri. Deməli, xromla dəmir aid olur qaraya. Alüminium, mis qalay, əlvana. Alüminium, mis, bir də ki, qalay. Deməli, 1-əsə B-əsə, 2-yə A-D-E. Sual 83. Düzgün coğrafi ifadəni müəyyən edin. Dərinlik artdıqsa, suxurların nisbi yaşı artır. Bu düzdür.
Vahid qədim quru parçası Pangeya adlanır, düzdür. Sömə çuxurlar daha qədim çuxurlardır, səhvdir. Qranit və qabru efüziv çuxurlardır, səhv fikirdir. Platformanın qalxanlarında maqmatik və metamorfik çuxurlar üstünlük təşkil edir. Deməli, 83-də cavabımız oldu. 1, 2, 5. Sual 84. Uyğunluğu müəyyən edin. Arxeya, paleozoy, mezozoy. Pangeyanın Lavrasiya və Gondvana qurularına parçalanması isə bu olub paleozoyda. Güclü vulkanizm başlanması 1-1. Lavrasiya və Gondvana parçalanan müasir materiklərə əmələ gətirməsi isə müasir materikli. Bura mezozoya aiddir. Pandalasın müasir okeanlara bölünməsi yenə mezozoya aiddir. Dördüncü dövr buzlaşmasının başlanması heç birinə aid deyil, kainozoya aiddir. Deməli, 84-də 1-ə, B-ə, 2-ə, A, 3-ə, C-dir. Sual 85. Sxemə əsasən rəqəmlərə uyğun gələn geoloji dövrləri müəyyən edir. Kembri, Ordovik sülur. Deməli, bir də sülurdu. 1-ə gəlir. Sülur, A. Devon, daş kömür, Perm. 2-ə gələcək, Perm. 2-ə, Y. 3-ə gələcək. Trias, Yura, Təbaşir, B. Deməli, 85-də 1-ə A, 2-ə Y, 3-ə Trias, Yura, Təbaşir. Təbaşir arı yazmış, 3-ə D. Bunun işarəsini pozaq. 3-ə olmalıdır, Təbaşir. 3-ə də oldu, Təbaşir. D. Sual 86. Filiz mənşəli faydalı qazıntıları müəyyən edək hansılardır? Qneis filiz mənşəli deyil, o qeyri filizdir. Daş kömür qeyri filiz sayılır. Torf olmaz. Deməli, 3, 4, 6. Nişanlayaq, 3, 4, 6. 86 oldu, 3, 4, 6. 87. Yer səthindən 100 metr dərinlikdə temperatur 22 Selsiyadır. Buna əsasən 298 metr dərinlikdə temperatur nə qədər olar? Artıq 30 metrdə də bir Selsi artdığını bilirik. 100 metrdə 22 Selsi temperatur varsa, 298 metrdə neçə Selsi olar? Deməli, buradan bura neçə metr var? 198 metr fərqimiz var. Bu tərəfdə hesablasaq, 30 metrdə 1 Selsi, 198 metrdə eləyəcək 6 Selsi. 22 üstünə 6 gəlsə neçə eləyər? 28. 87-də cavabımız oldu 28 Selsi. Sual 88. Cöhmə çuxurların metamorfik çuxurlara çevrilməsi doğru göstərilmişdir. Cöhmə olsun, metamorfikə çevrilsin. Qum daşı kvarsitə, gil-gilli şistə, gips bazalta yox, əhəng daşı mərmərə, daş kömürdən qranit yaranmaz, çınqıldan da torf yaranmıyor. 1, 2, 4 düzgün cavabdır. Sual 89. Yerin geoloji inkişaf mərhələsi üçün səciyyəvidir. Yer qabığının təbəqələri yaranmış, onun üzərində dağlar düzənliklər əmələ gəlmişdir. Mədüzdür. Yer səthindən kütləvi yağışlar yağmışdır. 2 səhvdir. Ağır maddələr yer mərkəzindən yığılmış və onun nüvəsi əmələ gətirilmişdir. 3-də səhvdir. Ay ərazisində vulkanların püskürməsi ilə çıxan zərərli qazlar yer ətrafına toplanaraq ilkin atmosferə əmələ gətirmişdir. Səhvdir. Pangeya, Lavrasiya və Gondvana qurularına parçalanmışdır. Düzdür. Tez okeanın parçalanması ilə Aralıq, Qara, Xəzər və Aral dənizlərinin bir-birindən ayrılması. Bu da düzgün fikirdir. 89-da cavabımız 1, 5, 6. Sual 90. Uyğunluğu müəyyən edin. Yer qabığı, mantia, nüvə. Qalınlığı okeanlarda 5-10 km, materiklərdə 35-90 km-dir. Bu, aiddir yer qabığına. Bütövlükdə litosferə aid deyil. Bu, mantiyaya aiddir, 2-yə B. Sonra, Kondrat sərhədi yerləşir. Bu, yer qabığındadır. Sonra nə gəlir? Astronosfer yerləşir. Mantiyadadır. Ağır metallar dəmir və nikel üstünlüyü təşkil edir. 3-ə də Y. 90. 1-ə A-sə, 2-ə B-dir. 3-ə isə Y. Deməli, 1-ə A-sə, 2-ə B-dir.
Küçədə ye. 90-da cavabını tapdıq. Sual 91. Sual 91. Fərqli və oxşar cəhətləri Ehlers-Venn diaqramının köməyi ilə müəyyən edin. Maqmatik və sönmə süxurları tapın. Bazalt və qranit belə süxurlardandır. 1-ə A. Mənşəyinə görə üzvü və qeyri-üzvü qruplara bölünür. 2-yə B. Daş kömür və tort belə süxurlardandır. Deyirsə C. Yüksək temperatur və təzyiq şəraitində metamorfik süxurlara çevrilə bilər. Hər ikisi çevrilir. İntrüziv və efüziv süxurlara ayrılırlar. Deməli, 1-ə A-yı, 2-yə B-si, 91-ə A-yı, 2-yə B-si, 3-yə isə D aiddir. Sual 92. Paleozoy erasına aid olmayan dövrləri seçin. Paleogen, Neogen aiddir, Perm, Silur aiddir, Ordovik aiddir, Yura aiddir. 1, 2, 6. Sual 93. Şərti işarələr əsasən qeyri-filiz faydalı qazıntıları seçin. Qeyri-filiz olsun, nikel olmaz, bu civə olmaz, molibden olmayacaq. 4, 5, şora və duz, yəni sömə duz aiddir. 4 və 5. Sual 94. Sömə mənşəli süxurlardan çevrilmiş metamorfik süxurları seçin. Granit qineysə çevrilir, kristallik şist ferritə çevrilir, əhədaşı mərmərə bu uyğun gələr, qumdaşı kvarsitə, grafit, daş kömürdən grafit yaranır, bu uyğundur. Bazalt deyirsə, bazalt metamorfik deyil. 2, 3, 5. Sual 95. İntrüziv maqmatik süxurları seçin. Deməli, sienit, vulkan tufu olmayacaq, qabru olacaq. Obsidian olmaz, andezit də olmayacaq, granit olar. 2, 3, 5. 2, 3, 5. Buraya yazaq. Sual 96. Uyğunluğu müəyyən edin. Platforma örtüyü kristallik bünövrə. Süxurlar əsasən üfüqi lay şəklində yatır. Platforma örtüyündə platforma alt mərtəbəsidir kristallik bünövrə. Çömə mənşəli faydalı qazıntılar üstünlüyü təşkil edir. Harada platforma örtüyündə. Maqmatik metamorfik süxurlar üstünlüyü təşkil edir kristallik bünövrədə. Akkumulyativ proseslər intensiv gedir. Harada platforma örtüyünü 1-ə A, S, Y, 2-yə B, D. Sual 97. Bitki və heyvan qalıqlarının toplanması nəticəsində əmələ gələn süxurları seçin. Daş kömür, torf, yanaşır. 1, 3, 4. Sual 98. Uyğunluğu müəyyən edin. Kriptozoy və fanerozoy. Deməli, Alf və Hirsinger şıxlığı baş veribdir fanerozoyda. Arxiv protozoy eralarını əhatə edir kriptozoy. Cizli həyat adlanır. Yenə kriptozoy. Trias və Yura dövrləri aiddir fanerozoya. D. 4-cü dövr buzlaşması baş veribdir. Bu da fanerozoydu. 1-ə, B-S, 2-ə, A, D, E. Sual 99. Verilmiş şərti işarələri əsasən filiz faydalı qazıntıları müəyyən edin. 1. Alminum, 2 xrom, 3 qlober duz uyğun deyil, dəmir uyğundur, 5-də, 4-də daş kömür. Deməli, 99-da cavabımız 1, 2, 5. Sual 100. Daş kömür şərti işarəsinə aid olduğu faydalı qazıntıya uyğun gələn fikirləri müəyyən edin. Faydalı qazın bu daş kömürdür. Daş kömür. Yanar faydalı qazıntıdır. Düzdür. Maqmatik mənşəli olub yerin dərin qatlarında yaranan ağır və bərk üntürücü süxurlardan əmələ gəlir. Səhvdir. Metamorfik süxur olub əhəngdaşından çevrilmişdir. Səhvdir. Boksit, alinit və nefrin kimi mineralların tərkibində rast gəlinir. Səhvdir. Üzvü mənşəli olub bitki qalıqlarından yaranmışdır. Düzgün fikirdir. Yüzdə cavabımız 1-5. Sual 101. Deməli, neftin işarəsidir. Üstünə yazaq neft. Şərti işarənin aid olduğu faydalı qazıntıya uyğun gələn fikirləri müəyyən edin. 1. Boksit, alinit və neferin kimi mineralların tərkibində rast gəlinir. Üzvü mənşəli olub bitki və heyvan qalıqlarından yaranmışdır. Maqmatik mənşəli olub yerin dərin qatlarında yaranan ağır bərk intrüziv süxurlarda əmələ gəlmişdir. Faydalı
Yanar faydalı qazıntıdır. Düzdür, metamorfik süxur olub, qranitdən çevrilmişdir. Bu da səhv fikirdir. 2, 4 uyğun yer, 101-də. 2 və 4. Sual 102. Çömbə mənşəli süxurlardan çevrilmiş metamorfik süxurları tapın. Videomuz qeyd olunur. Aha. Metamorfik süxur olsun. Yanaşız. Gips desə olmaz, bu da sökmədi. Granit qniyəsə olmaz. Qumdaşı kvarsitə, əhəngdaşı mərmələri 4 və 5 uyğundur. 102-də. Əhəngdaşı mərmələri çevrilibdir, qumdaşı da kvarsitə çevrilibdir. Sual 103. Yerin planetlər inkişaf mərhələsinə aiddir. Deməli, yer səthində kütləvi şəkildə lava püskürmələri baş verib, düzdür. Kriptozoy və fenozoy eonlarına bölünübdür. Bu geoloji mərhələyə aiddir. Su buxarının kütləvi şəkildə kondensasiyaya məruz qalması ilə güclü yağışlar yağmış və pantalas yaranmışdır. Bu planetar mərhələyə uyğun olacaq. Təqribən 2-2,5 milyard il davam etmişdir. Planetar inkişaf mərhələsi düzgün olacaq. Pangea, Lavrasiya və Gondvaniya parçalanıb, səhvdir. Qədim Tez Okeanı parçalanmışdır, səhv fikirdir. 103-də cavabımız 1, lava püskürmələri olub. Kütləvi yağışlar yağıb, üstdə pantalas yaranıb. Təqribən 2,5 milyard il davam etmişdir, 4. 1, 3, 4. Sual 104. Yerin planetlərin inkişaf mərhələsinə aid deyil. Su buxarının kütləvi şəkildə kondensasiyaya məruz qalması ilə güclü yağışlar yağmış və pantalas yaranmışdır. Aid olmayanlar istəyir. Bir aiddir. Təqribən 2,5 milyard il davam etmişdir. Bu da aiddir. Pangea, Lavrasiya və Gondvana qurularına parçalanmışdır. Aid olmayan istəyir. Qədim Tez Okeanı parçalanmışdır. Onu da götürürük. Yer səthində kütləvi şəkildə lava püskürmələri baş veribdir. Aid olmayan yenisi kriptozoy fonozoy eonlarına bölünübdür. Bunun planetar inkişafı aiddir. 3, 4, 6. Sual 105. Maqmatik süxurları müəyyən edin. Maqmatik süxurlar hansılardır? Obsidian uyğun gəlir. Dolomit uyğun gəlməz. Fosforitə çıxırıq. Pemza düzdür. Grafit düzdür. Yox, granit düzdür. Grafitdə metamorfika aiddir çıxırıq. Deməli, 1, 4, 5 aiddir. Bugünkü testlərimiz bu qədər. Diqqətinizə görə təşəkkürlər.